Görünür məsələ o qədər kəskindir ki, Alman kimi dövlətin, belə deyək, 30 illik siyasətini dəyişdirdilər bir gecədə. Bu onu göstərir ki, yəni məsələ çox ciddi qoyulub. Ona görə də Rusiyanın burada geri çəkilmə addımı olmasa Rusiyanın axırı doğrudan da gözlənilməkdədir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Qonağım isə hüquq üzrə elmlər doktoru Professor Əfsər Sadıqovdur. Əfsər müəllim, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Əfsər müəllim, bilirsiniz ki, fevralın 24-dən Rusiya Ukrayna ərazisinə hücum edibdi. Artıq neçə gündür döyüşlər gedir. Ukraynanın ərazisi çox kəskin şəkildə raket və digər artilleriya qurğularından bombalanır. Hazırki durumu necə dəyərləndirirsiniz? Sizin bu prosesə, bu müharibə demək olar, bu müharibəyə münasibətiniz necədir? Təşəkkür edirəm sualınıza görə. Heç şübhəsiz, qeyd-şərtsiz bu deməli təcavüz aktıdır. Düzdür, deməli beynəlxalq münasibətlər üzrə mütəxəssislər belə bir fikir də ifadə edirlər ki, burada deməli həm siyasi, həm də hüquqi aspekt var. Siyasi aspektdən hardasa Rusiya haqq qazandırılmaq fikrində ifadə olunur ki, yəni fövqəl dövlətlər adətən öz təhlükəsizliklərini təmin etmək üçün müəyyən arqument irəli sürürlər. Rusiyanın arqumenti də ondan ibarətdir ki, NATO-nun yayılmacılıq siyasəti Rusiyanın dövlətinin təhlükəsizliyinə ziddir, o siyasətə ziddir. Ona görə də belə deyək, Rusiya, xüsusən də biz burada fərqləndirməli ümumiyyətlə Putin rejimi, o hesab edir ki, bu NATO-nun bu siyasəti Rusiyanın gələcək deməli milli təhlükəsizliyinə zidd olduğu üçün məhz bu aspektdə də ona deməli NATO qüvvələri garantiya verməli idilər ki, yəni Ukrayna dövləti NATO-ya qəbul olunmayacaq və bu aspektdə də yəni Rusiyanın təhlükəsizliyi təmin olunacaq. Əlbəttə, bu sırf siyasi argumentdir, amma bunun məlumdur ki, beynəlxalq münasibətlərin həm də bir əxlaq sistemi var. Bu əxlaq sistemi eyni zamanda hüquqa dayanır, beynəlxalq hüquq qaydaları var. Və bu beynəlxalq hüquqa görə isə birbaşa deməli, yəni bu argument heç bir, belə deyək, əsasa oturmur, xüsusən də hüquq əsasına oturmur və Rusiyanın Ukraynaya hərbi qüvvə yeritməsi də beynəlxalq hüquq baxımından birbaşa təcavüz faktı kimi qiymətləndirilməlidir. Bu qeyd-şərtsizdir. Burada əsas deməli məqam ondan ibarətdir ki, yəni müasir dövrün beynəlxalq münasibətlər sistemi müəyyən bir qaydalar sisteminə oturub, artıq 45-ci ildən, yəni 2-ci dünya müharibəsindən son verən bir dünya qaydasını formalaşdıran bir Birləşmiş Millətlərin nizamnaməsi ilə təsbit olunan bir qayda var idi. O qayda burada tarmar olunur, belə dağıdılır. Xüsusən də Birləşmiş Millətlərin nizamnaməsinin 2-ci maddəsi dövlətlərin suveren bərabərliyi prinsipi əsasında bəyan olunur ki, bu əsasda dövlətlər arası münasibətlər qurulacaq. Əfsər müəllim, ABŞ başda olmaqla Qərb bu günlərdə Ukraynaya çox ciddi dəstək verir, çox ağır sanksiyalar tətbiq edir Rusiyaya qarşı. Hətta bilirsiniz ki, bu günlərdə Rusiya SWIFT beynəlxalq bank sistemindən də çıxarıldı. Yəni, çox həm siyasi, həm iqtisadi bir böhran yaşanır demək olar dünyada. Hazırda Qərbin bu prosesə müdaxiləsini necə dəyərləndirərdiniz? Yəni, Qərb həqiqətən bir ortaya iradə qoyur bu yöndə? Təşəkkür edirəm sualınıza görə. Doğrudan da, yəni müharibə başlayan vaxtlarda ilk deməli günlərdə bu təəssürat yaranmadı ki, hardasa Ukraynanı biraz yalnız buraxılması fikri ortada oldu. Hətta Ukrayna prezidenti davamlı olaraq o fikri ifadə etdi ki, bizi döyüş meydanında yalnız buraxdılar, bizi müdafiə etmirlər və sonradan biraz fikrin dəyişdi bu istiqamətdə ki, NATO, xüsusən də Atlantik İttifaqı hardasa Rusiyadan qorxur, çəkinir, ona görə də müdaxilə etmək istəmirlər. Amma bu çox qısa müddətdə oldu. Xüsusən də Kiyev ətrafında artıq Rus qoşunları müəyyən bir əks hücuma deyim, daha doğrusu olan orada dayandırılmasından sonra birdən-birə elə bir vəziyyət dəyişməyə başladı. Bəlkə də bu da yenə də bir qurulmuş bir plan, proqram idi. Çünki o sonradan daha qabarıq formada görünməyə başladı. Xüsusən də belə deyək də, Ukrayna qüvvələri bilərəkdən, yəni xüsusən də o sərhəd mühafizə qüvvələri bilərəkdən sərhəddən döyüşmədən hardasa geri çəkildilər. Və gəlib, deməli, o böyük şəhərlərdə toplandılar. Və böyük şəhərlərdə toplanan sonra bir belə bir təəssürat yarandı ki, yeni bir hərb doktrini hazırlanıb. Belə bu hərb doktrini də mahiyyəti ondan ibarətdir ki, yəni açıq səhra döyüşünə yox,
ki elə bir döyüş olsaydı, heç şübhəsiz ki Ukrayna qüvvələri, yəni say baxımından Rusiya qüvvələrinə tab gətirə bilməzdi, məğlub olardılar və onlar elə bir bunu bilərəkdən şəhərə keçirdilər. Yəni bu gerilla savaşı mı deyək, buna məskun şəhər savaşı mı deyək, yəni belə bir mexanizm ortaya gəldi. Və bu da şübhəsiz ki, sonradan qərbin birdən-birə tamamilə yeni bir strateji ortaya qoyması diqqəti yaratdı. O həm deməli döyüş deməli birbaşa sahədə özünü göstərdi. Eyni zamanda iqtisadi münasibətlər sifərində çox ciddi dəyişikliklər yaratdılar. Və təsəvvür edin ki, İkinci Dünya müharibəsindən sonra, yəni 1970-ci illərdə təsis olunmuş SWIFT beynəlxalq deməli banklararası hesablaşma sistemi, telekommunikasiya sistemi üçüncü dəfə ilkiyatı bu tətbiq olunur. Birinci dəfə o tətbiq olunur deməli Koreyaya qarşı, Şimali Koreya Xalq Respublikasına qarşı, daha sonra İrana qarşı tətbiq olunmuşdu Trumpın dövründə. Bu da üçüncüsü Putin Rusiyasına qarşı tətbiq olunur. Və bu hesablaşma sistemindən çıxarılması Rusiya üçün artıq ikinci gün özünü göstərdi. Deməli, rublənin dollar qarşısında çox kəskin aşağı düşməsi oldu və hətta bu günləri Rusiya Mərkəz Bankı deməli, faiz dərəcələrini 9-dan 20-yə qaldırmış oldu ki, yəni maraqlı etmək üçün rubləni. Bu da təbii ki, çıxış yolu deyil və artıq dünəndən yenə də Rusiyanın ən böyük oliqarxlarından Friedman, Ivana Franko əsli də Ukraynanın qərbindəndir. Daha sonra Tribaska yenə də maliyyə oliqarxlarındandır. Sonra başqaları da var, çıxırlar ortaya. Artıq bəyan etdilər ki, müharibə, yəni belə deyək də, arzu olunmaz haldır, yəni barış istiqamətində artıq bəyanatlar verməyə başladı. Bu göstərir ki, yəni qərbin baskısı getdikcə artacaq. Yəni elə bil, biz ilk dəfə görə bilmədiyimiz o hərb doktrini özün artıq başqa formada göstərməyə başlayıb. Yəni qərbin bir növ artıq ifadə edirlər ki, Rusiyanı və yaxud da ki, Putinin görə bilmədiyi bir belə deyək, bataqlığa çəkdilər. Yəni bu da əlbəttə ki, Rusiyasının arzu olunmasıdır. Qeyd etdiyiniz kimi Rusiya artıq bataqlığa çəkilib. Bu bataqlığın sonunu necə görürsünüz? Yəni bu nəticədə Putin hakimiyyətinin sonunu yaxınlaşdıra bilirmi? Maraqlı sualdır. Amerika Birləşmiş Ştatlarının Trumpın dönəmində, onların qırmızı kitabında Amerika Birləşmiş Ştatlarının ilk düşmənləri adətən ifadə olunur. O siyahıda gah Rusiya, gah da Çin ifadə olunur ilk yerdə. Mən elə bilirəm ki, bu düşünülmüş siyasət. Və düşünülmüş siyasət o mənadadır ki, təsəvvür edəyim ki, Almaniya kimi Rusiyadan aslı olan bir dövlətin 30 illik siyasəti bir gündə dəyişdirildi. Və onun davamlı olaraq Vaşinqtona gedib gəlməsindən sonra bu oldu. Niyə bu siyasət dəyişdirildi? Bilirsiniz ki, ümumiyyətlə, Avropa İttifaqının enerji, qaz ehtiyacının 40%-ni Rusiya verir. Və təsəvvür edin ki, əgər Avropa Birliyi Rusiyaya qarşı iqtisadi sanksiyalarda iştirak edəcəksə, eyni zamanda Rusiyanın qazından imtina etmək zorundadırlar. Və məhz bu faktı nəzərə alaraq və dünyanın da üçüncü belə deyək, iqtisadiyyatı, ekonomisi olan Almaniya bu proseslərə girmək istəmirdi harbisa, bu səviyyədə müdaxil olmaq istəmirdi. Amma görünür, məsələ o qədər kəskindir ki, Almaniya kimi dövlətin, belə deyək, 30 illik siyasətini dəyişdirdilər bir gecədə. Bu onu göstərir ki, yəni məsələ çox ciddi qoyulub. Ona görə də Rusiyanın burada geri çəkilmə addımı olmasa, Rusiyanın axırı da oradan da gözlənməkdədir. Elə yer gəlmişkən, yəqin məlumatınız var, Avropa İttifaqı Ukraynaya 450 milyon avro yardım ayırıb. Yəni, bilirsiniz ki, digər ölkələrdə çox ciddi şəkildə Ukraynaya yardımlar ayırır. Bütün bu prosesin gelişindən hansı nəticəyə gəlmək olar? Yəni, 3-cü dünya müharibəsinə gedən bir yol görürsünüzmü? Çox ciddi sualdır. Yəni, bugün artıq indi baş məclisdə, BM baş məclisində birbaşa dinləmələr gedir. Deməli, Ukrayna ilə bağlı oturum başlayıb. Baş katib də Guterres çıxış etdi. O sözün sözünün qüvvələrisi olaraq həm Ukrayna üzrə əhaliyə ardasa humanitar yardımı çatdıran qurumları təsis elədi. 20 milyon dollar təzədən oradan ayrım etdilər. Görünür, dalları gələcək onun. Və eyni zamanda, belə deyək də, o prosesi daha da genişləndirilməsi. Yəni, görünür ki, bu müharibənin qısa müddətdə dayanması mümkün deyil. Amma nəzərə alsaq ki,
dünen yine de Putin'in daha çok sıkıştırıldığı için mi, yoksa doğrudan mı uzun müddetli bir stratejisi var, ondan doğdu bu. Belediyede Rusya nüve silahı kuvvetlerinin xüsusi rejime keçirilmesiyle bağlı karar verdi. Buna NATO başkatibi ve İngiltere Müdafiye Naziri bir kadar yumuşak, yani ciddiyete almadan münasibet bildirdiler. Ama Amerika Birleşmiş Ştatlarının mövqeyi biraz sakin oldu. Yani bu, belə deyik de, bu problem ortaya çıkarken birinci o mühattab dillerde o karşılığı, yani bedel ödeyenler Rusya ile Amerika Birleşmiş Ştatları. Yani bir kısım siyasi yorumcular hesab ettiler ki Putin belə deyik de manipülasyon edir. Ama Amerika Birleşmiş Ştatları da o his olmadı. Yani o dilgüz sözün kuvveti olarak, yani istisna değil. Yani gedə bilər üçüncü. Yani bir insan eğer psixoloji baxımından xəstədirsə, hesab edilir ki doğrudan bu ayaqları Ukraynanın xüsusi nümayəndəsi Kislitsa. O ifadə etdiyi bir söz dedi. İkinci Dünya Müharibəsində 45-ci ildə bunkerdə biri özün Berlində beyninə sıxdı dedi. Yani bu adam da dedi ondan. Və Rus xalqını dedi, onu Avropa Birliyinin yüksək təmsilcisi Borrell, o da bayağı ifadə etdi. Dedi, biz Rus xalqın Putin rejimindən ayrırıq, dedi. Çünki müharibə başlayan günün səhərsindən Sankt-Peterburqda, Moskvada, etirazlar davam edir. Rusiyanın 47 şəhərində etirazlar başladı. Bugün 5000-dən yuxarı etirazçı qeyri-qanuni həbs olunub. Yəni bu onu göstərir ki, doğrudan Rus xalqı da müharibəni istəmir. Kimə lazımdır? Hələ-hələ deməli dini bir, dili bir, öz qardaş ölkəyə deməli müdaxilə eləyəsən. Yəni bunların heç bir deməli arqumenti ola bilməz. Yəni insanı bu kütləvi formada 500 mindən artıq, bu gün artıq insan yerindən yurdundan olunub. Buna nə ad qoya bilərsən? Yəni heç bir arqument, yəni bir dövlət başçısına əsaslandırma verə bilməz ki, güya özünün milli maraqları müdafiə edirsən, başqa bir dövlətin ərazisinə müdaxilə edirsən. Əfsan müəllim, elə yeyə gəlmişkən Pekin nüvə silahının döyüş vəziyyətinə gətirilməsinə görə Rusiyanı təmkinli olmağa səslədi. Ümumiyyətlə, sizin fikriniz nədir? Putin bu nüvə silahının döyüş vəziyyətinə gətirilməsini icra edə bilərmi? Yəni, həqiqətən bu nüvə silahı işə düşə bilərmi bu halda? Yəni, bu günə kimi belə bir hadisə olmadığı üçün, belə deyək də, nüvə silahını hərəkətə gətirmək üçün istənilən dövlətdə orada bir mexanizm də var. Yəni, Ali Baş Komandan, sonra deyək ki, Müdafiə Naziri, Qərargah Rəisi, sonra Hava Qüvvələri, deməli, Baş Komutanlığı. Yəni, belə bir bölgü var. Yəni, dünən o fikri Putin ifadə edərkən göstərdilər, deməli, onun o Təhlükəsizlik Şurasının üzvlərin. Oradakı generalların elə bilib birdən-birə hamısını soyuq suya saldım çıxartdınız. Yəni, onlar da gözləmir o fikri. Mən inanmıram ki, Putin o qədər yerə gedə bilər. Yəni, bir insan nə qədər xəstə ola bilər ki, dünyanı dağıdasa. Yəni, bu biraz ağla sığılmaz bir haldır. Putin o dərəcədə irəli gedərsə, Rusiya siyasi hakimiyyətində bir gərgin vəziyyət yaşana bilərmi? Yəni, siyasi hakimiyyətdə bir parçalanma ola bilərmi? Hətta bəzilər deyirlər ki, Putini siyasi hakimiyyətdən öldürə biləcək qədər insanlar var, yəni daxildə. Təşəkkür edirəm sualınıza görə. Doğrudan da dünə hətta belə bir fikir də getdi, amma təyin olunmadı. Fikir oldu ki, güya Gerasimovu, Qərargah rəisini vəzifədən uzaqlaşdırıb, amma sonra göründü ki, yenə də deməli o iclasda iştirak eləyir. Bu onu göstərir ki, artıq o rejimi formalaşdıran yaxın dairənin içində çox ciddi fikir ayrılıqları var. Yəni bu da perspektivdə onun hakimiyyətdən uzaqlaşdırılmasını istisna etmir. Ümumiyyətlə, diktatura rejimlərində həmişə bu hallar çox olur. Yəni, Stalin dövrün o dövrdə də onun zəhərlənməsi, hakimiyyətdən uzaqlaşdırılması. Yəni, son dövrlərdə belə fikir var idi ki, o qərar qəbul edərkən hətta ən yaxınları ilə belə, belə deyir, məsləhətləşmir. Bu da onu göstərir ki, bu adamda artıq belə deyir də maniya velik, yəni üzərində rus dilində belə bir söz var. O formalaşır. Yəni, bu xəstəlikdir. Və hesab edirəm ki, yəni xüsusən də o maliyyə oliqarxlarının, yəni xüsusən o Amerika Birləşmiş Ştatları Atlantika İttifaqının o iqtisadi sanksiyalara girməsi, onlar çox belə orada bir nazik nüans var. Yəni oliqarxların canın al amma pulun alma, varın dövlətin əlindən alma, onun iş dünyasını pozma.
Yani o insanlar buna bağışlamazlar. Putin bu hadisəyə bağışlamazlar. Mən elə bilirəm ki, onlar da bir tədbir görəcək. Əfsər müəllim, Rusiyanın içində olan etirazlara diqqət çəkdiniz. Bu etirazların bir nəticəsi ola bilərmi? Yəni Putini dayandırmaq üçün? Heç şübhəsiz. Yəni belə deyək də, əsas o icmalçılar, hərbi siyasəti bilənlər 48 saat vaxt qoyublar maksimum vəziyyətin hər bir halda müəyyən olunması üçün. Bəzilər bir həftə deyirlər, sonra deyirlər ki, yox, o daha dəqiq analizi istəyirlər. 24-48 saat belə. Burada deməli Putinin geri çəkilməsi üçün çox güman ki, qərblə bir yol arayışındadır. Yəni o adam belə deyək də, xarizməsi çizilmiş vəziyyətdə oradan çıxarsa çıxmaz. Yəni daha saldırgan olar. Ona görə də onun üçün ən yaxşı halda belə deyək ki, Donbas ərazisində o iki respublikanın muxtariyyət formasında Ukrayna tərəfindən tanınması, neytral bölgənin orada formalaşdırılması, Rus qoşunlarının Ukrayna ərazisindən çıxarılması bunları təmin etməlidirlər. Bunlar olmasa Rusiyanın, daha doğrusu Putinin Ukrayna ərazisindəki məsələlərdən belə deyildi, onun əməlləri sığortalanmayıb, yəni təminatdan, yəni hər hansı bir təhlükəsizlik qorunmasından. Və bunun bir tərəfi də, yəni bu günlərdə artıq getdikcə beynəlxalq ictimaiyyətin Rusiya icmasına müraciət etməsi. Həm bayaq deməli baş məclisin tribunasından deməli Ukrayna nümayəndəsinin Rus xalqına müraciəti. Daha sonra Borrellin Avropa Birliyinin yüksək təmsilçisinin fikirləri ki, bəs Rus xalqın biz bilirik ki, Putinlə razı deyillər, Putinə qarşıdırlar. Yəni artıq beynəlxalq ictimaiyyət də bir növ beynəlxalq səviyyədə Putini cəmiyyətdən uzaq olduğunu göstərməyə çalışırlar və Rus xalqını bir qədər orada hardasa məzlumun yanına, işğala məruz qalmışın yanına çəkməkdədirlər. Əfsər müəllim, bilirsiniz ki, bu müharibə başlayandan bir neçə gün sonra Ukrayna prezidenti Zelenski Rusiyanı beynəlxalq Haqa məhkəməsinə verdi. Artıq iddia ərizəsindən müraciət olunub. Yəni, bu iddia ərizəsi sizcə təmin olunacaqmı? Rusiya bu törətdiyi qırğınlara görə, hansı ki, böyük şəhərləri çox kəskin şəkildə dağıdıb, kompensasiya ödəyəcək olacaqmı yəni? Çox sağ olun sualınıza görə. Məsələ ondadır ki, Rusiya dövlətin BMT Ədalət Məhkəməsinə verməsi üçün ümumiyyətlə, mexanizm ondan ibarətdir ki, hər iki tərəfin razılığı olmalıdır. Bu halda heç birinin, belə deyək də, təqsirləndirilən və yaxud da ki, ona qarşı, yəni Rusiyaya qarşı iş qaldırdığı üçün Rusiyanın razılığı yoxdur. Yəni, ən yaxşı halda Birləşmiş Millətlərin Ədalət Məhkəməsinin məşvərətçi rəyi alınacaq burada. Yəni, bunun hüquqi əhəmiyyəti demək olar ki, yoxdur, ancaq siyasi əhəmiyyəti var. Və burada hər hansı bir kompensasiyanın hesablanması mümkündür. Yəni, yenə də Birləşmiş Millətlərin nizamnaməsinin əlavəsi var, Beynəlxalq Məhkəmənin statutu var. Statutun deməli 36-cı maddəsinə görə beynəlxalq hüququn istənilən məsələsi ilə bağlı məhkəmə deməli öz fikrini, rəyini bildirə bilər. Hətta dəymiş zərərin hesablanması ilə bağlı öz fikrini bildirə bilər. Bu mümkündür, amma məsələ ondadır ki, onu Rusiyadan alınma vasitəsi necə olacaq? Yəni Rusiya bugün məhkəmənin yurisdiksiyasını tanımamaqdadır. Və qeyd edeyim ki, deməli bir xüsusi deməli Rusiyaya qarşı ittiham kimi orada qaldırılıb, Rusiyanın planlı şəkildə soyqırım cinayəti törətməsi məsələsi. Yəni o da olduqca ciddi məsələdir. Yəni burada sadəcə bugünkü hadisələr olmayacaq. Orada hətta 30-cu illərdə Qaladamor deyirlər Ukraynalılar. Ona bağlayacaqlar. Yəni bugün o şəhərlərin bombalanması yaxşı halda müharibə cinayəti ola bilərdi, təcavüz cinayəti ola bilərdi. Düzdür, məhkəmə bu cinayəti göstərmir. Sadəcə olaraq beynəlxalq pozulması faktın belə deyək qeyd edir. Yeri gəlmişkən, Əfsər müəllim, dünən yəqin ki, məlumatınız var. Ukrayna prezidenti Zelenski xarici döyüşçülərdən ibarət legionun qurulduğunu elan etdi. Artıq bu günlərdə mediada gedən məlumata görə minlərlə xarici döyüşçü Ukrayna tərəfindən döyüşmək üçün qatıldığını bildiribdi. Yəni, bu cür xarici döyüşçülərin prosesə qatılması vəziyyətin, müharibənin daha doğrusu uzanmasına hesablanıb bu. Orada daha çox, belə deyək, yenə də beynəlxalq ictimaiyyətin problemin xarakterinə diqqəti gətirmək üçün. Xüsusən də nəzərə alsaq ki, bu günlərdə çox internetdə, mətbuatda da getdi, sosial mediada Çeçenlərdən ibarət bir qrupun Rusiya tərəfindən artıq Ukraynaya gətirilməsi, orada döyüşlər əsasında onların generalının öldürülməsi, kolonlarının sıradan çıxarılması və güya ki, Rusiyanın işi güya burada
uğurludur. O anlamda Müslüman xalqlardan da güya bölgəyə deməli Rusiya tərəfindən qüvvələrin gətirilməsi, digər tərəfi də özlərinin haqq işini doğrudan da doğru olan haqq işlərin dünyaya göstərmək üçün bütün dünyaya müraciət etdilər, doğru da etdilər və ümumi halda başqa bir dövlətin, hərbi qüvvələrin Ukrayna öz ərazisinə dəvət etməsi onun haqqıdır. O cümlədən beynəlxalq legionu da gətirmək onun haqqıdır. Yəni, beynəlxalq legionun da təsis olunması üçün əlbəttə burada, belə deyək də, ayrı-ayrı şəxslərin, belə deyək, terrorçi qruplar altına girməməsi üçün onların hüquqi, legal statusu olmalıdır. O legal statusda, deməli, dəvət edən dövlətin həmin ərazidə, həmin qüvvələrin para müqabilində vuruşmamasıdır. Yəni, haqq işinin yanında olmasıdır. Yəni, bugün deyək ki, Birləşmiş Millətlərdə bu məsələ deməli, təhlil olunursa, bununla bağlı qərar qəbul olunursa, bu artıq Ukraynanın haqq işinin müəyyən bir həm də hüququ da ona girməsidir. O halda deməli, xarici legionların, legionu formalaşdıran əskərlərin də statusu qanunda olmuş olur və burada da bir problem ortaya gəlmir. Yəqin bu məlumatdan xəbəriniz var ki, Əfsər müəllim, Zelenski Avropa Birliyinə müraciət edib ki, təcili surətdə Ukraynanı Avropa Birliyinə üzv olmalıdır. Sizcə bu proseslərin sonunda yaxın vaxtlar üçün Avropa İttifaqı Ukraynanı üzv edəcəkmi? Öz ailəsinə belə deyək ki, qəbul edəcəkmi? Ümumiyyətlə, burada bir nüans da var. Belə deyək də, adətən NATO-ya üzv olmayan ölkəni Avropa İttifaqına üzv etmirlər. Bu bir ənənədir. Ona görə də Zelenski o fikri ifadə edərkən çox dərin bir məna. Azərbaycan istəyən Türkiyə NATO-nun üzvüdür, Avropa İttifaqına qəbul etmirlər. Bu istisnadır. Yəni söhbət nədəndir? Yəni birinci NATO-ya üzv olmalısan ki, Avropa İttifaqına üzv olasan. Yəni o qədər mürəkkəb orada bir proses var. Zelenski də o fikri ifadə edərkən əslində mesaj verir ki, yəni bizə NATO çərçivəsində hüquqi, deməli hərbi yardım edir. Bizim NATO-nun üzvü kimi baxın bizə. Yəni o uzaq görən bir fikir ifadə edib əslində orada. Çünki o NATO deyəndə Rusiya çox qızıqlanır. Avropa Birliyinə üzv olan ölkəni NATO qeyd-şərtsiz müdafiə etməlidir. Yəni elə bir hal yoxdur ki, Avropa İttifaqına üzv olan ölkəni, yəni əslində NATO yaradılarkən sonra eyni vaxtda təxminən 51-57-ci illərdə Avropa İqtisadi Birliyi təsis olundu. Yəni qısa müddətdə sonra. Yəni sonradan Avroatlantik İqtisadi Birliyi qorumaq üçün də təyinatlandırıldı. Həm Amerikanın maraqları, Kanada, Amerika, Meksika, həm də Avropa Birliyi maraqlarını qorumaq üçün meydana gəldi. Ona görə də Zelenskinin o fikri çox ciddi bir fikirdir. Həm davamlı olaraq problemə diqqəti çəkir ki, daha çox dəstək gəlsin deməli, Ukraynaya. Bununla Avropa Birliyin yenidən problemə qatır. Eyni zamanda hərbi birlik tərəfindən, yəni NATO tərəfindən daha tez belə deyək, Ukraynanı qanadının altına almasını istəyir. Son olaraq, Əfsər müəllim, bəzi analitiklər, təhlilçilər belə hesab edirlər ki, hazırki müharibə şəraiti şərlə xeyrin mübarizəsidir. Yəni, bu cür qiymətləndirənlər var. Sizcə sonda şər yoxsa xeyr qələbə salacaq? Yəni, biz balaca vaxtlarımızdan elə biz nağıllarımızın, nənələrimizin nağıllarına qulaq asarkən, deməli, xeyrin həmişə qalib gəldi. Yəni, dünya xeyr üzərində qurulub. Ola bilməz ki, şər qalib gəlsin. Yəni, Allahın, hətta mən biraz dinə inanan, yəni Allaha inanan adamı hesab edirəm ki, yəni bizim yaranışımızda bir məntiqi var. Bu dünyanın quruluşunda bir məntiqi var və bu dünyanın fəaliyyəti də xüsusən 2-ci dünya müharibəsindən sonra müharibəsiz dünyaya hesablanıb. İndi ona qədər nail olunur, nə qədər olunmayıb, hətta bizim 30 il bizim haqlarımız pozuldu. Qarabağ deməli, ərazisində ərazilərimiz işğal olundu ermənilər tərəfindən. Yenə də erməniləri, əslində ermənilər bir vasitə idi. Bu, Rusiyanın işğalı idi. 200 illik işğaldı bu, bizə qarşı da geri edilirdi. Ona görə hesab edirəm ki, Ukrayna xalqının yanında olmaq, ədaləti qorumaq hər bir vətəndaşın haqqıdır və bunun borcudur bu vətəndaşın ki, yəni, belə deyil, məzlumu müdafiə etmək. Əfsər müəllim, Qarabağ məsələsini xatırlatdınız, söz düşmüşkən bu proseslərin Azərbaycana, Qarabağ məsələsinə bir təsir var mı? Yəni, bilirsiniz ki, bizim 4 rayonumuz hələ də işğaldadır. Təşəkkür edirəm sualınıza görə. Çox maraqlı və arqumentli sualdır.
Yadınızda ise deməli müharibənin başlaması günü idi təxminən bizim prezident deməli Moskvada Rusiya ilə müttəfiqlik haqqında saziş imzaladı. Artıq o dövrdə Putinin məramı fikri məlum idi ki, Ukraynaya müdaxilə edəcək. Və Azərbaycan dövlət başçısı da bir növ bəlanı üzərindən uzaqlaşdırmaq üçün mən hesab edirəm ki, o sazişə getdi. Burada ümumiyyətlə bəziləri bugün Zelenskinin güya Sorosun adamı olması ilə bağlı ittiham edir. Güya dünya maliyyə oliqarxlarının adamı olması ilə bağlı ittiham edir. Mən biraz real siyasətin onun tərəfdarıyam. Yəni, hesab edirəm ki, yəni, insan azadlığı bugün harada varsa o cəmiyyətlər ayaqda qalmalıdır. Və onları biz dövlət olaraq, vətəndaş olaraq müdafiə etməliyik. Yəni, hər şey buna hesablanmalıdır. Və bugün Azərbaycan Respublikası başçısı, dövlət başçısı əgər Rusiyanın müvəqqəti də olsa, Azərbaycandan onun bəlasını uzaqlaşdırırsa, burada bir hikmət. Tam şəkildə uzaqlaşdıra bilirmi? Əlbəttə bu mümkün deyil. Bu mümkün deyil. Mən burada Teymur Ləng ilə İbrahim xanın bir süjetin deyəndim o vaxtı. Düzdür, zamanlama baxımından uyğun deyil, amma o dövrdə yəni şəhərin qorumaq üçün İbrahim xan səhv eləmişsə, İbrahim xanlı Şirvanşah. Deməli, hər deməli hədiyyədən 10 dənə aparır, qullardan 9 dənə qoyur. Sonra Teymur Ləng soruşanda ki, niyə 9 dənə quldur, hər şeydən 10 dənədir hədiyyə. Deyir ki, 10-cu mənə. Ki, mənim vassallığımı qəbul edir. Yəni, bugün görürsünüz ki, Rusiya heç nəyi, heç kimi saymır. Nüvə silahı ilə dünyanı təhdid edir. Bunun qabağına nə qoyasan ki, dağıtmasın, nə bilim, işğal etməsin. Yəni, bunun üçün bir müsbət dəyər, belə deyək, əxlaq qaydası yoxdur bunun üçün. Ona görə ağıllı siyasətçilər o təhlükəni qısa da olsa, az da olsa bir dövrdə onu uzaqlaşdırmalıdır ki, sonraki prosesə baxarıq. Yəni, orada bir səbir məsələsi də var, Allahın səbir məsələsi. Yəni, təsəvvür edin, biri var, doğrudan da biri gəlib, girib ərazi, işğal edib, vuruşursan da bundan aynası yoxdur. Amma hələ girməyib bu. Ona görə girməməyi saxlamaq üçün də vasitələrdən biri siyasi vasitələr. O siyasi vasitələri əgər istifadə edə bilirsən ki, hesab edirəm ki, burada dəstəklənməlidir. Çox sağ olun, Əfsən müəllim, təşəkkür edirəm. Siz də sağ olun.